Şəhər türməsində o təzə düşəndə 1994-cü ildə Bakıda metronu partladan Azər Aslanov mənimlə birlikdə əsirlikdə olub. Bunu Azərbaycanlı əsirlərə işgəncə verən erməni hərbiçiləri Alyoşa Xosrovyan və Lüdviq Mıqırtıçanın məhkəmə prosesində zərər çəkmiş Zahid Həsanov deyib. O 1994-cü ildə əsir kimi Xankəndidə saxlanıldıqlarını deyib. Mən Sergey Azər Aslanov və başqa bir əsir Xankəndidə saxlanılırdıq. 5-6 erməni hərbiçi gəldi, Azər Aslanova Artı komandirin otağını təmizləməyə. Azər 2 saatdan sonra gəldi. Sonra onu yenidən apardılar. Ermənistan xüsusi xidmət orqanları Azərlə söhbət aparırdı. Azəri Sanvel Babayanın otağında təlimatlandırdılar. Ona təlimatlar verənlərdən biri də Lüdvik Mükürtçan idi. 1 saatdan çox söhbət apardılar. Sergey gəldi, dedi ki, Azər otağı təmizləməyib. Məlum oldu ki, onlar Azər Aslanovu ələ alıblar və otağı təmizlətdirməyiblər. O hadisədən sonra Azərə istədiyi yeməyi verirdilər. Məlum oldu ki, Azər Aslanov Ermənilərlə işbirliyinə gedib. Həmin ildə Azər Aslanov Bakıda metronu partlatdı. Mən əsirlikdən gələndən sonra Silqiyə əsirlikdə qülləliyi öldürdüklərini eşitdim deyə Zahid Həsanov bildirib. Dindirilənlər Alyoşa Xosrovyan və Lüdvik Mıqırtıçyanın Şuşa həbsxanasında onlara ağır işgəncələr verdiyini deyir. Alyoşa da Lüdvik də Azərbaycan dilini çox yaxşı bilir. Bizi çox yaxşı tanıyırlar deyə zərər çəkənlər ifadə verib. Prokurorun suallarını cavablandıran təqsirləndirilən şəxs Ali Uşahoxurov yan bildirib ki, Yerqropa Erməni təşkilatının üzvü kimi Qarabağda Azərbaycanlılara qarşı döyüşüb. Təşkilatın rəhbəri Erməni generalı Manvil Qriqaryan idi. Mən isə müharibədən qayıdandan sonra həmin təşkilata üzv olmuşam. 1991-1992-ci illərdə Rusiyada olmuşam. 1988-1990-cı illərdə isə hərbiçi kimi sərhəddə xidmət etmişəm. O vaxt Ermənilər Zəngilanı bir neçə dəfə hücumlar etdilər. Həmin vaxtlarda mən də postlarda olmuşam. Sonra ayağımda yaralar yarandı. Postlara getmədim. Ayağımdan müalicə alırdım, amma bilirdim ki, ermənilər Zəngilan və Qubadlını zəbt ediblər. 2020-ci il oktyobrun 3-ündə bildim ki, Azərbaycan hərbiçiləri Cəbrayılı azad edib. Amma mənə Zəngedən zabit dedi ki, Cəbrayılda ermən əskərləridir. Qorxma, gəl. O qondarma dağlıq Qarabağ rejiminin keçmiş tırnaqarası müdafiə naziri Sanvel Babayanın yerqropa təşkilatı üzvü olduğunu bilmədiyini deyib. Alyoşa Khosrovyan zərər çəkənləri tanımadığını söyləsə də məhkəmədə ifadə verən zərər çəkmiş Cavid Hüseyn bildirib ki, Alyoşa Khosrovyan və Lüdvig Mıqırtçıyan birlikdə ona ağır işkəncələr verib. Prosesdə təqsirləndirilən Lüdviq Mıqırdçıyana sərbəst ifadə vermək təklif olunsa da, o sözüm yoxdur deyib. Prokurorun suallarını cavablandıran təqsirləndirilən şəxs bildirib ki, Naxçıvandan anadan olub və 18 yaşına qədər orada yaşayıb. 1969-cu ilin dekabrın 5-ində Naxçıvan Muxtar Respublikasında doğulmuşam. 18 yaşıma qədər orada yaşamışam. 1987-ci ildə orta məktəbi bitirmişəm. Erməni dilində oxumuşam. 1987-89-cu ildə hərbi xidmət olmuşam. Rusiya ordusunda xidmət etmişəm. Ordan ailəliklə Ermənistana gəlmişik deyə Lüdviq Miqirtçyan bildirib. Miklertçyan 1993-cü ildən sonra Ağdərədə xidmətli olduğunu bildirib. Ordakı evlərə nəzarət etdiyini, yeməxanalarda kömək etdiyini, ona AK-74 silahı verildiyini deyib. Dövlət idaramacısının "Sənin əlində silah postda nə gəzirdi?" sualına Lütfiq Miklertçyan cavab verə bilməyib. Bu suala cavab verməkdə çətinlik çəkirəm. O vaxt könüllülər yığılıb Azərbaycanlılara qarşı vuruşurdu. Mən Azərbaycanlılardan heç bir ziyan görməmişəm. 2 ay hadruddə olmuşam. 1993 4-cü ildə atəşkəsdən sonra isə su qovuşanda olmuşam. Xocalı şəhərinin Azərbaycan ərazisi olduğunu, ermənilərin orada soyqırımı törətdiyini bilirəm. Ermənistan kanallarında Xocalı barədə sujetlərə baxmışam deyə Lüdviq Mükürtüçyan ifadəsində bildirib. Gələcək erməni terrorçuları Alyoşa Xosrovyan və Lüdviq Mükürtüçyanın növbəti məhkəmə prosesi iyulun 7-sində keçiriləcək.